Vəzir mənim kəm qəbul, vəzir. Vəzir mənim kəm qəbul. Vəzir mənim kəm qəbul. Siz olaraq müqadilət göstərin, yuxarı vurmayın, yuxarı bizim uşaqlar. Elman Hüseynovla mən Şişqaya əməliyyatında tanış oldum. O vaxt həmin uğurlu əməliyyat nəticəsində düşmənin 35-ə yaxın canlı qüvvəsi məhv edildi. 2 tank, 1 BMP ələ keçirildi. Bu mənim Elman Hüseynovla son görüşüm oldu.